səhv desəm eləsəm onu təzdən montaj olunur. Əlizadə Elçin, Cəlilabad rayon Mərkəzi Xəstəxanasının qəbul şöbəsinin növbəti həkimi. 31-12-2025-ci il tarixində saat 21 radələrində xəsarət alması səbəbi ilə 2019-cu il təvəllüdlü kişi şəxs Cəlilabad rayon Mərkəzi Xəstəxanasının təcili tibbi yardım şöbəsinə hospitalizasiya olunub. Xəstəyə ön döş qəfəsinin sağ yarısına daxilə nüfuz etməyən deşilmiş yarası diaqnozu təyin olunmuşdur. Xəsarət alan şəxsə zəruri tibbi yardıma göstərilmiş və müalicəsi üçün ambulator müalicəsi üçün evə buraxılmışdır.